Bəli, səhər saatlarından daha dəqiq desək, saat 8-dən etibarən bütün suveren ərazilərimizdə 7-ci çağırış Azərbaycan Respublikasının Milli Məclisinə seçkilərə start verilib və elə həmkarlarının canlı bağlantılarından da gördüyünüz kimi seçicilər arasında yüksək aktivlik müşahidə olunur. Elə biz də hazırda 23 saylı Nəsimi Səbayıl seçki məntəqəsinin dairəsinin daha doğrusu bir saylı məntəqəsində elə istərdik buradakı vəziyyətlə bağlı bizə ətraflı məlumatı məntəqənin sədri Əzizə Əbbasova versin. Hər vaxtınız xeyir. Buyurun, sözü sizə ötürək. Necədir vəziyyət burada? Bugün 1 sentyabr deputat seçkiləri günüdür və səhər saatlarından başlayaraq seçicilərimizin öz aktivliyini müşahidə edirik. 1437 nəfər seçicimiz var. Hal-hazırda demək olar ki, 35% seçici öz səsini təqdim etmişdir, öz deputatını seçməyə gəlmişdir. Yəni, məntəqəmizdə olan fəallığı da siz müşahidə etdiniz. Biz inanırıq ki, xalq öz deputatını, uğurlu namizədini seçəcək. Bir də istərdik sizdən müşahidəçilərlə bağlı məlumat da alaq. Müşahidəçilərimiz də, yəni burada müstəqil müşahidəçilər də var, partiyaları təmsil edən müşahidəçilərimiz də var. Hamısı yəni öz yerlərində əyləşmiş və qanun çərçivəsində müşahidələrini aparırlar. Belə, hələlik bizim çatdıracaqlarımız bunlardan ibarət idi. Elə gördüyünüz kimi seçicilər gəlirlər, aktivdirlər, səs verirlər. Bu saatda sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz sizdədir.